Bir de karşısında baş eğdiğimiz şehitlerimiz var. Her zaman hakkı ödemeyecek. Qədirlərini bilmeli olduğumuz bize emanet koydukları aileleri var. Qələndər Aliyev şehidimiz, onun döyüş yoluna bir yerde nəzər salacağıq. Günə doğru olarak bilirsiniz, her zaman şehitlerimizə, qazilərimizə, müharibə iştirakçılarına daim yer ayırırıq. Və əlbəttə ki onların əziz xatirəsini heç vaxt unutmamışıq, unutturmayacağıq da. Bu dəfə də şəhid Qələndər Aliyevin ailəsində olmuşuq. Onun həm ömür, həm döyüş yoluna bir yerdə nəzər salacağı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, Allah Azərbaycan ordusunu qorusun deyib elə sujetimizə keçək. Hələ ilk dəfə bayrağımızı yüksəyə qaldıranda məktəb yaşlarında idi Qələndər. Kingboxla məşğul olurdu. Yarışdakı parlaq qələbələrindən sonra dəfələrlə üç rəngli bayrağımızı dalğalandırmışdı qəhrəman şəhidimiz. İndi yarışlardan əldə etdiyi medallarının yanına başqaları əlavə olunub. Onun qəhrəmanlıq salnaməsinin medalları. Mənim oğlum Mərd bu dünyaya gəldi. Qəhrəmancasına da döyüşə-döyüşə şəhid olub. Atası 1-ci Qarabağ müharibəsində iştirak olduğuna görə, veteran olduğuna görə həmişə vətənpərvər idi. Hərbi xidmətə yollanmazdan əvvəl atası ilə aralarındakı bir dialogda bu sözləri deyir Qələndər. Getdi bankomatın qabağına, orada dedi ki, gedirəm o torpağı özüm almağa. Hərdən bir telefonla zədaya deyim, bu torpağı niyə almadı? Dedi de, alacağım. Sentyabrın 27-ci günü müharibə başladı. Elə 4 gün, 3 gün keçmişdi, zəh vurdu. Dedi, ata görürsən torpağı alan oğlu nə təralıyır? Bəli. Qəhrəman şəhidimiz atasına verdiyi sözü şərəflə yerinə yetirir. Lakin bu yolda öz canından keçərək. Bir gün günüz danışanda mənə qayıt dedi ki, mənə halallıq verə bilərsənmi? Dedim, yox. Sən niyə elə dedin ki, mənə nə olub ki, məsələ halallıq verəm? Başladım telefonda mənim könlümü almağa ki, elə belə söz idi da, dedim, vecini almaq. Füzulidən girdi, düz Sıqovşana qədər getdi. Ayın 7-sinə qədər olan hücumların hamısında 7 dənə afser, 2 də saldat. Bir yerdə döyüşə qalxılar, ən axırıncı zirbəyə qədər. Orada döyüşərək şəhid olurlar hamısı bir yerdə. Döyüşlərin ilk günündə yaralansa da müalicə almaqdan imtina edir qəhrəmanımız və yoldaşları ilə birgə başladığı bu şərəfli yolu birgə adımlamağa davam edir. Komandiri gəlmişdi. Dedi ki, biz mənlə bərabər döyüşdə girmişdik. Qələndərin maşını vurmuşdular, yanmışdı maşın. O yanığının içində Qələndər dedi, sağ salamat çıxdı. Ancaq Qələndər yenə də pexota qoşulur, davam edir. 7 oktyabrda Suqoşan istiqamətində şəhid olubdu. Vətənim sağ olsun. O vətən olmasa, o oğul dolası döydü. Allaha qurban olun, bugünkü gündə o qədər razıyam ki, həm torpağımız alındı. Fəxr eləyirəm oğlumla ki, mənim oğlum o torpaqlara azad olmaqda heç olmasa bir qırnaqsa güc çatan elədi. Yenə də gözüm yolda. Hərbə yoxuma gəlir, çox görürəm yoxumda. Yoxuma girəndə sevinirəm, deyirəm bugün Qələndəri görürəm. 19 yaşlı qəhrəman şəhidimiz ölümündən sonra Prezident İlham Əliyevin sərəncamı ilə Suqovuşanın azad olunması, cəsur döyüşçü və vətən uğrunda medallar ilə təltif olunub.